Cənab general orada. İnşallah gedirik, ha? Azərbaycan ordusunun Laçın rayonunun Güləbrit kəndinə girdiyi görüntüləri yayılıb. Videodan məlum olur ki, döyüşçülərimiz mərdliklə kəndə girən ilk hərbçilər kimi növbəti əməliyyata girəcəklərinin anonsunu verirlər. Bildirək ki, Laçının Güləbrit kəndi artıq işğaldan azad edilib. Azərbaycan hərbçiləri əllərində silah, tanklarla birlikdə növbəti əməliyyata hazırlaşırlar. Həmin tarixi görüntüləri sizə təqdim edirik. Cənab general orada. İnşallah gedirik, ha? Ve gitti de. Vur vur tankla vur. Demeli. Yaman üstü. Demeli. Demeli. Yok, Allah kimi yazsın. Benim kendimdi. Doğma kendim Güləbrit. Burada. Nimet'i tanırsan mı Nimet'i? Nimet kimdi? Efkesen, Eşe. Efkesen, bak. Bak, bak, bak. Nimet. Atarsan Nimet'e. Diren İlgar buradadır. Ben köyüne diyorum. Nimet, görürsen birinci sen kendime girdin. Güləbrit'e giren iç insanları. Güləbrit'e giren iç. Sağ ol, sağ ol. General, Batbalkovik. Sağ ol. Gel. Ölmezsen sağ kalsak görüşerek kardeşler. Babamla getirdim. Senin adın neydi? İlgar. İlgar'dı bak, İlgar. Maladis. Sağ olun kardeşler, bunu çektim. Bana kısmet oldu. İnşallah. Hop! Oğraşın da atırı. Oğraşın da atırı. Korkma ya. Oğraşın da atırı.